Hamısınızda kanalıma hoş geldiniz. Mən Sinan. Bu günləri sizlərə yepyeni möhtəşəm bir video ilə bərabər yenə qarşınızdayam dostlar. Bu günləri keçən bölümdə, yəni keçən Minecraft bölümündə qaldığımız yerdə davam edirik. Bilirsiniz ki, tek chunk-a başlamışıq. Tek chunk-da həyatda qalmağa çalışırıq. Üçün keçən bölümdən bəli dostlar, keçən bölümdən bildiyiniz kimi dəmir set falan eləmişdik dostlar. Keçən dəfə bildiyiniz kimi dəmir set eləmişdik özümə. Full dəmir set olmuşduq. Bir də əşyalarımızı dəmir eləmişdik belə. Gördüyünüz kimi bu gün isə tek chunk-da qaldığımız yerdən davam edirik. Bu arada demişdim ki, keçən videoya 100 like gəlsə ikinci bölüm gələcək və o videoya təxminən 120 neçə like gəldi bir gün içərisində və mən də gördüm ki, çox bəyəndiniz. Mən də o serverin davamını çəkməyə çalışdım. İnanıram qəşəng olacaq. Burada bu dəmirlərimiz var idi. Bir də ki, bu gün heyvanlara niyə olmur? Hə, şifn eləməliydi. Bir də ki, bu gün bir heyvanlara yer düzəldəcəyik. Onları bilirəm harda doğurlar. Buranı görsün, burada spawn olurlar. Ona görə oranı bağlamağa çalışacaq. Ona görə hamısını kəsəcəm. İlk öncə gedək yataq. Bu arada köylümüz var idi, o da öldü. Bu ekran görüntüsü. Nəysə, davam eləyək. Bunları hamısını ilk öncə mən balta ilə kəsim, balta daha çox vurur. Bu arada aşağıda bir dənə yer var idi keçən dəfə gördükdə, portal. End portal bilmirəm, gördük ya yox, görməli idi. Göstərim istəyirsiniz, baxın orada spawn olurlar, mən bunlara tez yer düzəldirəməliyik, bilmirəm amma necə. Bilirəm əslində, de belə. Elə elə ver ver ver. Bir bizə 39, hamısı da shift basardım. Nəysə, indi bir mən bunları düşünürəm ki, burdan çəkin, baxın. Tam burdan özdə belə qəşəng öz yeri var. Buradan belə çəkim tez. Həm bunlar rahat olsunlar, həm mən rahat olum. Əslində bunlar rahat olmurlar. De bunların yerini kəsdi, indi burada çöldə qalanları öldürək ki, yəni bizə çox mane olurlar bunlar. Evə zada girirlərdi, yəni imkan vermirlər iş görək. Baxın, hamısı. Bir də mən bu maden çıxışın, yəni madenə girişi bunu istifadə eləməyəcəm. Ya oradan da çəkmək lazımdır, düzdür. Birdən düşərlər. Sadəcə burdan belə düz çəkək də. Bu ilk bölümdən qalır, gəl üstümə qəşən. Burdan belə düşməsən aşağı. Sən biraz keç bu tərəfə. Birdən mən atarsan aşağı. Keç. Və sən özün qaşındın. Tam çatdı, nəysə. Tam çatdı. İndi burada mənim yunum almalıydı onsuz da. Bundan eləyəcəyi 6 dənə çox elədim. Birini bura qoyaq. Birini bura qoyaq. Birini də bunu qır. Burada çıxmaq olmuyor. Bura qoyaq. Baxın burada dolurlar, görürsünüz. Burada dolurlar, bunlar 90-lar burada. Mən də bunları yəni öldürərəm. Götürək bunları elə. Mən bir dənə madən fırın eləyəcəm. Madən fırın üçün daş əritmək lazım idi. Daşlarımız ardadır. Bunlar niyə burdadır? Daş əridək bir az. Ondan sonra kötük yox da. Ağac lazımdır mənə. Bu evin qıraqlarından götürək. 4 dənə ver. Bəsdir. Lübər ki, bu evi saf sömçəkək. Amma la, sökmək. Mən bir də bu qapını sökəcəm. Bu qapını görürsünüz. Qapı çünki çox mane olur içəri zada girmək. Bunu qoy, bunu qoy. Belə hazırlanırdı da mən biləm. Bəli, duman fırını. Bu yeməyi çox tez qızdırır, baxın, göstərim. Məsələn, bayağı bir ətimiz var. Ayda, deyən. Bunu təzdən götürüb, bunu təzdən əritməliyim. Bizə kömür lazımdır biraz. Kömür heç yerdə yoxdur. Mən bu madəndən istifadə edəcəm. Oyun kastı bayağı bir kast. Deyən, F5-i basaq görə burada madən var. Deyəxə, burada portal zat var. Elmas. Elmas qəşəy. Bu bölümdə elmas üçün gəlmişdi. Götürək. Ay, düşürdüm. Deyəm, dəqiqə, bunu qırım. Bura girəcəm. Bu arada Spider-Man deyirəm, örümcəklərin səsi gəlir. Üstümə gəl, hamısı üstümə gəlsin. Bir. Qəşəy, elmas gəlişimində yapdıq. Süper. Burda kömürdə olmalıydı, bəli. Elə burdan kömürdə götürək. Bəli, gəldik. Bunları mən yarısını bura qoyacam. Bunlar, baxın, çox tez-tez
Ha bunlarla şey bitti. Bana bu fırını da götürürüm çünkü bunu demir yani maden fırını eleyeceğim. Maden fırını belirli olurdu. Sonra ortasına bir tane fırın koyurduk. Böyle. Böyle. Ha böyle. Bayağı bir demirimiz gitti. Neyse. Hiç normal. Bu tez madenlerimizi daha tez. Yani eridecek. Orada da maden. Maden yoktu üstümde. Bir de burada lazımsız bütün eşyaları koyak. Böyle koy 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 koy. Bu elması bir tane ben elmastan götürüp özüme kazma eləyəcəm. Böyle. Kazmamı elədim. Demir kazmam yedek olarak kalsın burada. Yo, baltanı ver mənə. Elması koy, çubuğu koyamırsan. Neyse bunları kırıq burada. Bir tane de sandıq eləyək. Odun varsa gel. Odun yoktu, o pist. Ben ağac əkdim, ağac götürdüm. Ağac götürdüm üstümə mən. Mən 6 ağac götürmüşəm, əkməmişəm. Elə bura koyuram, neyse. Getdik, yeməklərimiz var, qəşəng, ac qalmayacaq. Artıq 5 tane maden yoktu oradan. Neyse. Sandıq eləmək üçün yetərli qədər əşyamız yoxdur. Bəlkə var, bir dəqiqə baxım. Oldu. Yox, yox imiş. 6, 6, mənə biraz daha fazla lazımdır ondan. Neyse, üstümüzü boşaldıq. Getdik. İndi gedirik əsl madənə. Mən ilk o strong. Abi bir dənə gibi şey yaddan çıxdı, ən önəmli şey. Təbii ki, qalxan. Qalxan eləmədən hara gedirik? Oyunun ən önəmli şey deyə qalx. Tam odunumuz yetdi ya. Getdi. Hayır. Burada altın var, altın almayacağım, altın mevz. Bura gelmiş. Biraz da yukarı çıkmalı. He. Tez bunu kır. Sö. Kırdı, hiç ne çıkmadı ki. Buradan zombi sesler gelir. Bize ne kadar lazımdı? Elə portal burada da çok yaxşı. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Bize 9 tane lazımdı. Buranı açın, burada nəsə var. Burada var imiş. İçeri karanlık imiş. Geç. Ay da boş boşuna bu eşya eləmişəm. Burada elmas. Elmas. Yenə elmas. Bir dənə vermə. İki. Başka yoxdur. Aa, bunu qıram varam. Bu mənə lazımdır. Elmas. Bu biz mənə niyə lazımdır? Çünki bu ne Enderman spandırıdır. Mən burada Endermanlar için yani Abraham bağlama. Yam adam korkur. Bunları mən orada içeriye çekip öldürebilirim. De bunlar gelmeler üstüme. Bu arada bu bölümün təzə gəlməsini istəyirsə dediğim gibi bayağı da demişim. Geçen çıktı bu video. 200 like, 200 like gelse ikinci bölüm gelecek. Ve hansı modlarda, yani hansı survival modlarda oynamak istiyorsanız, oynamak mı istiyorsa yorumlarda da bildirin. Yorumlarda bildirin, çekeceğim. 9 yok, ben gittim. Şimdi ne istiyorsa eləyim, mən dəxlisi yok. Bu meşaleleri götürürüm, bilmirəm. Hə, elə burada bu sandıq varken elə götürürüm. Oy, bura gələcək. Deyilir, bir də ki, mənim vedrə lazımdır. Mən bir dənə tez çıxım, yuxarıdan vedrə götürürüm. Belə, qəşən, hiç, mənim kılıncı lazım deyil o qədər də. İndi mən neyini yiyəcəkdim? Bura gəldim vedrə götürmək. Vedrə üçün dəmirlərim. Qorxdum, elə bildim dəmirlərim yoxdur. Bunu tak tak tak. Bir dənə vedrə verin mənə. Bu tərəfə düşmədik. Yəqin bu tərəfdə də madən var. Məncə var. Məncə bu tərəfdə də madən var. Sadəcə mən bura gəlmədim. Bəli. Burada. Aa, burada zombilər var.
Burada zombiler. Her zombiden korkmuram. Orada büyük bir madeniymiş. Mən ora düşüb onları safsim yox eləməyə çalışacağım. Üstümə biraz məşalə də alım ki, yəni çünki çox çətinlik çəkməyək. Bunu qoy elə ora işıqlandıraq. 4 tanəsi bəs. Haradaydı ora? Getdik. Gəlin, indi görək kim. Uy. Uy, da bu nədir? Elmas gördüm, elmas gördüm. Buraları işıqlandırın, heç nə doğmasın, elmas qəşəng. 5 elmas, təzdən 5 elmasa qayıtdı. Bunun 6 da. Uy, ən zəhlim getdiyim. Burada zəhərli örümcək spandro var, doğrudan. Ay da. Şu, get. Mənim canıma baxın. Bundan ip çıxır, hə, ip mənim var yetərincə. Çünki mən necə deyim, şey eləməyə çalışacağam. İp nə lazımdır. Burada madənliyim. Burada madəndir, burada heç nə yoxdur ki. Yuxarı daha maraqlıdır, çıxaq yuxarı. Da Endermanların səsinə baxın. Nə bir nə oldu be? Qışın evi su qalsın orada. Buranı bütün lootladıq. Elə bura gəlmişkən yaxşı ki gəldi elə ora. Mən bunu götürüm, bu lavanı. Diyan götür. Amma mən indi bunu götürdüm. Sən buranı işıqlandırım. O tərəfdə var imiş. Bunu götürək, inşallah altında lava yoxdur. Süper. İki dənə oldu. O düşürdüm. Ama burada da var idi baya. Aa, bunları mən bura bağlamışam. Olmalıydı, bir dəqiqə baxaq. Olmasa da özümüz idarə. Obsidiyan. Nə qədər oldu? 5 obsidiyan yetərdi. 5 obsidiyan baya bir yetər. İndi bunları qırmaq qaldı. Aqa çatmadı. Ebi o burada var altta. Bir dənə götürək burdan. Qaldığımız yerdən davam edək dostlar. Portalı gördüyünüz kimi tam-tamına hazırladıq. Lava var idi. Mən lavanı götürmək səbəbim də indi deyəcəm sizə. Mən biraz odun lazımdı. Odun acil lazımdı şey qəşən. Elə 2 dənə götürsəm, 1 dənə götürsəm hətta bəsdir. Yaxşı, bu ağacımızı götürüm, qoy, bir dəm lazım olar. Bəli, götürdük. İndi bunu baxın nə edəcəm. Bunu bura belə çevirəcəm. Biz niyə? Bunu eləməyin səbəbi çünki bu xəritədə çakıl yoxdur. Çakıl olmadığı üçün də biz bunu yandıramarıq. Bunu yandıra bilmədiyim üçün də mən təzə taktika öyrənmişəm. Belə keçirsiniz. Bura bir dən. Niyə olmur? Hə, bura lava qoyuruq. Sonra bura bir dən də qoyuruq. Bunu qırsaq, bu indi yanacaq bu taxtalar, sonra bu portal açılacaq öz-özünə.
Baxaq, açılmasın göz deyək dostlar. Açıldı. Baxın, gördüyünüz kimi portalımız açıldı dostlar. Onu indi girək. Bunu buradan qırım ki dəmiri qoydum əvcə. Dəmiri qoydumsa dəmiri dəmir deməyə vedrəxanı. Vedrəni götürüm. Çünki mən bunu şeyə götürəcəm buradan. Lav çünki ora gedəndə yanma ehtimalımız vardı. Birdən yanarıq. Nəsə baş verir. Bəli dostlar, bu bölümdə demək nə idi? İlk getdik madənə, bayağı bir elmas tapdıq. Əşyalarımızı elmas eləməyə çalışdıq. Bir dənə qılıc qaldı. Qılıcı elmas eləməyəcəm. Bir dənə baltamızı elmas elədik. Sonra kazmamız elmas oldu. Setimiz elə qaldığı kimi qalxan elədi. Getdi aşağıya Stronghold'a. Nether portalını açdıq. Bir də ki burada heyvanlarımız üçün yer düzəltdik. Qəşəng yer düzəltdik. Bölümün tez gəlməsini istəyirsinizsə, sizdən bu videoya dediyim kimi 200 like gözləyirəm. 200 like gəlsə ikinci bölüm kanalda olacaq. Sağ olun, salamat qalın.